Gürcüstan sertifikasiyası 1 iyundan sertifikasiya administrasiyasının məmurlarından sertifikat imtihanını keçirəcək. Sınaqda iştirak etmək üçün 23 maydan etibarən 3welectionreforms.gov onlayn web səhifəsindən qeydiyyatdan keçə bilərsiniz. İnternet vasitəsilə keçə bilmədiyiniz təqdirdə qeydiyyat üçün sertifikat imtihanı katibəsinə müraciət edə bilərsiniz. Ünvan Tbilisi David Almaşınebel küçəsi 13-cü kilometr. Şəbə və bazara çıxmaq şərti ilə saat 10:00-dan 18:00-a kimi. Şəxsiyyət vəsiqəsini götürməyi unutmayın. Əlavə məlumat üçün və sertifikat imtihanlarının testlərini web səhifədən baxa bilərsiniz və ya telefon nömrəsindən əlaqə saxlaya bilərsiniz. 32 251 0051, 32 261 21 11.